Hamıya salam, bu gün 13 sentyabr 2017-ci ilin bu günü hakim əslən Albaniyadan olan Amerikalı iş adamı, yatırım fonu idarəçisi, biotek dahisi və saxtakar Martin Şkrelin 5 milyon dollar təzminat qarşılığında azad qalmasını ləğv edib, onun həbsdə qalmasına qərar verdi. Martin Şkreli Hillary Clinton'un satısına 5 milyon dollar mükafat qoymuşdu. Əsrləri Almanya'dan idi, ailəsi Montenegro'da qapıçılıq, dalandarlığı işinə məşğul idi. Özü isə 1983-cü ildə Amerika'da doğulmuşdu. Ailə təhsili haqqında heç bir məlumat yoxdur. Özü iş başlarında yatırım fon şirkətlərində işləyirdi. Daha sonra isə özünə iki yatırım fon şirkəti qurmuşdu. Bu şirkətləri batırmış və yatırımcılarını da batırmışdı. Bir şirkətdə Lehman şirkəti ona 2.3 milyon dollarlık təzminat açaraq məhkəməni tutmuşdu, amma özü iflas etdiyinə görə pulu ala bilməmişdi. Digər şirkətdə isə Merrill Lynch 7 milyon dollar itirmişdi. Özü tam bir biotek dahisi idi və qurduğu biotek şirkətində səhm saxtakarlığı etdiyinə görə onu CEO-luqdan və şirkətdən qovmuşdular. Şirkət ona 65 milyon dollarlık məhkəmə açmışdı. Daha sonra qurduğu biotek şirkətində isə AIDS-li xəstələrə görə süper bir dərman kəşf etmişdi. Bu dərman çox faydalı idi və həmin dərmanın lisensiyasını aldıqdan sonra qiyməti 13 dollar yarımdan 750 dollara qaldırdı birdən-birə və Amerikada ən nifrət edilən şəxs kimi bir ünvana sahib oldu. Onun haqqında Hillary Clinton gündəmdə söhbət açdığına görə onun satına 5 min dollar mükafat qoydu. Daha sonralar isə birjada fırıldaqlar etmişdi və fırıldaqların nəticəsində ona 7 il həbs verdilər, 2025-ci ildə çıxacaq. Amma çıxdıqda böyük məqdarda təzminat ödəməlidir, 5 milyon dollar dəyərli bir təzminat. Nə ilə ödəyəcəyi bəlli deyil, 2017-ci ildə Reuters qəzeti onun sərvətinin 70 milyon dollar olduğunu yazmışdı, amma sərvətinin böyük bir hissəsi əriyib gedib və vergi idarəsi onun bütün mallarını müsadirə edib.